Axşam az xəbər verir ki, müğənni bu haqqda showroom proqramında danışıb. O bildirib ki, bir neçə ay əvvəl bıçaq altına yatıb. 3-4 ay əvvəl əməliyyat etdirdim. Bədənimə incə toxunuşlar oldu. Bədən şəkilləndirmə etdim. İlk əməliyyatım değildi. Hissə-hissə edirəm. Sayını itirmişəm. Yaşla əlaqədar lazım gəlsə, yenə əməliyyat masasına oturaram üzüm qırışanda sallananda etdirərəm Qeyd edək ki, Elməmmədova bundan əvvəl də bir neçə dəfə plastik əməliyyat etdirib